Fəryad filmi. Bir çoxlarınız bu filmi izləmişsiniz. Ceyhun Mirzəyev bu filmi çəkməklə ermənilərdən hayfını çıxmaq istəyirdi. Filmin çəkiliş zamanı hətta mikroinsult da keçirdi. Ceyhun Mirzəyev Azərbaycan tamaşaçısına bir çox filmlərlə, Ögey Ana, Yenilməz Batalyon kimi filmlərlə tanışdı. Ona ən böyük uğur gətirən film isə Fəryad filmi olur. Həyat yoldaşı Lidiya xanım deyir ki, filmin çəkilişləri zamanı evə gələn Ceyhun Mirzəyev bərk əsəbləşirdi, tez-tez sigaret çəkirdi, ermənilərin törətdiklərini danışıb, hətta qəzəblənirdi. 1993-cü il, mart ayının 5-də, 47 yaşına bir ay qalmış Ceyhun Mirzəyev studiyaya gelir. Studiyada qəfildən halı pisləşir. Diktor Hicran Hüseynov özünü itirmir. Həyat yoldaşı Lidiya xanım deyir ki, Ceyhun Mirzəyev evə gələndə bərk titrəyirdi. Gözünü açıb qızımıza baxdı. Daha sonra gözlərini yumdu. Biz elə düşündük ki, Ceyhun yuxuya gedib. Sən demə Ceyhun Mirzəyev həmin vaxtı əbədi yuxuya gedib. Rahat uyu Ceyhun Mirzəyev. Filmlərindən böyüyən igid oğullar qisasını düşməndən aldı.